Dostlar, herkes salamlayıram. Herkesin günü xeyirli, uğurlu olsun. Dostlar, demək bugün bir kısa bir video çektim. Maariflendirici video olacaq. Nə sual, nə cavab? Yox, sadəcə maarifləndirici video olacaq. Demək o gün yolda gedirəm. Görürəm ki, Toyota Prius 20 Kuzayla Land Cruiser kodlamaq istəyirlər. Primiska eləyib Land Cruiser kodlamaq istəyirlər. Demək hamımızın bildiyi kimi Toyota 20 Prius Kuzada 40'lık akümülatordur. Akümülatoru 40'lıqdır, yəni zəifdir. Bunlarda statör da və xodlama gücü də zəifdir. Yəni 40'lıq akümülatorla ancaq siz maksimum 80'lıq akümülatora qədər, belə deyək də, laf cırsa da özünü dağıtsa 100'lük akümülatora qədər, yəni belə deyək də, çeşqi xod deyə bilərsiniz, Nissan xod deyə bilərsiniz, nə bilim, Kia Rio xod deyə bilərsiniz. Hyundai Accent xod deyə bilərsiniz, Chevrolet Cruze xod deyə bilərsiniz. Maksimum dərəcədə belə aşağı abartı olan maşınları xodlama olur. Demək dostlar, primiska eləmək üçün akkumulatoru açmağa ehtiyac yoxdur. Demək bu motor hissəsidir. Düzü, mənim motorum biraz çirklidir. Bunu tam gözləyirəm ki, tam çirklənsin, bir dəfə yuduzdurum. Yəni belə yay çıxanla yuduzduracağam. Bir də gələn il yayına qədər. İldə bir dəfə yuduzduram. Çalışıram ki, çox yuduzdurmuram ki, sabah maşını nə vaxtsa satmaq istəsəm, burada paslama sistemləri zətlər olur. Deyirlər ki, Amerikada suyun altında qalıb. Ona görə yuduzdurmam. Demək, primitika eləmək üçün, dostlar, motorun gördüyünüz kimi sağ hissəsində elektronika sistemi var belə. Üstündə görürsünüz, 12 play full force 12 volt yazıb. Bunu açırıq. Demək dostlar, xodlamaq istəyəndə primitikanı plusu bura keçir, tuturuq. Plusu gördüyünüz gibi bu akkumulatordan gələn bura tokdur. Bu plusdur. Plusu bura tuturuq. Minusu da siz bura bolta vura bilərsiniz. Ya hansısa bir massaya vura bilərsiniz. Vurursunuz bura, plusu bura, minusu bura yenə o vasitəsilə maşını xodlayırsınız. Daha akkumulatoru açın, bagajı sökün, belə söhbət yoxdur. Primitika eləmək istəyirsinizsə, digər başqa bir maşınları köməklə eləmək istəyirsinizsə, bu gördüyünüz hissədə burada var, belə plasma şey dəmir var, mis var. Bura plusu vurursunuz, bura. Bura da minusu vurursunuz. Oradan da götürürsünüz digər maşının akkumulatoruna. Yəni bunlarda o digərləri kimi ay akkumulatoru söküm, ay şey akkumulatorun başına primitika eləyim, belə şeylər yoxdur. Yəni tam şəkildə, rahat şəkildə primitika eləyirsiniz. Ziyanı da yoxdur. Yəni düşünməyin ki, kimsə ziyanı var ya yox. Bir də ki, çalışın, primitika eləyəndə avtomobilin içində oturun, maşını xodlu vəziyyətə gətirin ki, qoyun xodda qalsın da, belə deyək də, maşın bir var hibrit motorundan, bir var benzin motorundan. Daima qoyun abortda benzin motor xodda qalsın. Onda həm maşının naqruzka düşməyəcək, həm də rahat xoddanacaq. Yəni şeyə görə narahat olmayın ki, ay motora ziyandı, ay nə bilim nə, belə bir söhbət yoxdur. Dostlar, kanalıma abunə olun. Mənə dəstək olan hər bir şəxsə minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, kanalımı izləyirsiniz, kanalıma abunəsiniz. Dəstəklərinizə görə çox sağ olun. Sağ olun.